Salam, hörmətli şagirdlər. 5-ci sinif dərsliyindən bugünkü dərsimiz Unit 8, Lesson 4, bölmə 8, dərs 4. Holidays in the UK. Birləşmiş Krallıqdakı bayramlar. Exercise 1. Pre-reading task. Ön oxuma tapşırığı. Tapşırıq 1. What holidays do you know? Hansı bayramları bilirsiniz? What's your favorite holidays? Sizin en sevdiğiniz bayram hansıdır? And why? Ve niye? Exercise 2. Read the text about holidays and compare them with the holidays in our country. Mətni oxuyun, bayramlar haqqındakı mətni oxuyun və bizim ölkəmizdəki bayramlarla onları qarşılaşdırın. Christmas, Christmas bayramı. People celebrate Christmas on December 25 in the UK. İnsanlar Birləşmiş Krallıqda dekabrın 25-də Christmas'ı qeyd edirlər. People decorate their houses with Christmas tree and pictures of Santa. İnsanlar Santa'nın evlərini, Santa'nın şəkilləri və Christmas ağaçları ilə bəzəyirlər. Children don't go to school for 2-3 weeks. Uşaqlar 2-3 həftə məktəbə getmirlər. People have a turkey for Christmas dinner. İnsanlar Christmas şam yemək üçün hinduşkaları var. People also send each other Christmas card. Həmçinin insanlar bir-birinə Christmas kartları, hədiyə kartları göndərirlər. Christmas is full of tradition. Christmas adət-ənələrlə doludur. April Fool's Day. Aprelin 1-i aprel axmaqlar günüdür. On this day people play tricks on each other. İnsanlar bu gündə bir-birlərinə kələk gəlirlər. Children love April 1. April 1. Uşaqlar aprelin 1-ini sevirlər. They also play tricks on each other and laugh a lot. Onlar həmçinin bir-birlərini aldadırlar və çoxlu gülürlər. Children and their families tack paper fish on each other's back. Uşaqlar və onların ailələri bir-birlərinin arxalarına balıq kağızlarını yapışdırırlar. They play tricks and shot April fish. Onlar beləliklə kələk gəlirlər və aprel balığı qışqırırlar. Exercise 3. Match the two halves. Deməli, bir-birilə uyğunlaşdırın. Yarımları uyğunlaşdırın. People send Christmas card. Deməli, insanlar Christmas kartları göndərirlər. To each other. Bir-birilərinə. They decorate their houses. Onlar evlərini bəzəyirlər. Deməli, baxırıq burada. With pictures of Santa, Santa'nın şəkilləri ilə. People have a turkey, deməli hinduşkaları var, for Christmas dinner, Christmas şam yeməyi üçün. Children don't go to school for 2-3 weeks. 2-3 həftəliyinə uşaqlar məktəbə getmirlər. People play tricks on, deməli, tack paper, fish on each other's back. Yəni, bir-birlərinin arxalarına balıq kağızı yapışdırırlar. Children and their families, baxırıq burada. Deməli, tack paper fish on each other's back. Burada da istifadə edə bilərik bunu. Next exercise, exercise 4, pair work, match the dates to the holidays, share your idea with your partner. Deməli, bir-birinə uyğunlaşdırın tarixləri və bayramları və ideyalarınızı partnerinizlə bölüşün. Father's Day, deməli, atalar günü, biz mətindən bilirik ki, atalar günü 3rd Sunday of June, iyunun 3-cü bazar günü qeyd olunur. G, Mother's Day, analar günü, 2nd Sunday in the May, mayın 2-ci bazar günü qeyd olunur. New Year's Day, yeni il, yeni il biz
qeyd edirik. Yanvarın 1-i D variantı, January 1, April Fool's Day, April axmaqlar günü. Deməli B April 1, Children's Day, uşaqlar günü, June 1, Women's Day, qadınlar günü, March 8, martın 8-i, Nowruz, milli bayramımız, March 20, Christmas, mətnində nə dediyi kimi, December 25, dekabrın 25-i qeyd olunur. Exercise 5, tapşırıq 5, group work, match the pictures to the holiday above. Discuss the reason of your choice. Deməli, komanda işi şəkillərlə bayramları uyğunlaşdırın, üzərinə gətirin və səbəblərini niyə seçdiyiniz üçün səbəblərini müzakirə edin. Burada baxırıq, deməli, aprelin 1-i üçün bunu qeyd edə bilərik. Bayramı April Fool's Day, burada Women's Day qeyd edə bilərik, burada Analar Günü, Mother's Day, Children's Day, Uşaqlar Günü, sonra burada Atalar Günü, Father's Day, Nowruz, burada Christmas, burada da deməli, biz qeyd edə bilərik New Year's, yeni il, 12 olduğuna görə yeni il qeyd edilir. Bu şəkildə uyğunlaşdıra bilərik. Exercise 6, write 8-10 sentences about holidays in the UK. Use the words holiday, decorate, card, celebrate, play tricks, favorite. Deməli, 8-10 cümləlik Birləşmiş Krallıqdakı bayramlar haqqında yazın. Və aşağıdakı sözlərdən cümlələrdə istifadə edin. Holiday bayram, decorate bəzəmək, cards bildiyimiz kimi card, celebrate qeyd etmək, play tricks oyun oynamaq, yəni kələk gəlmək, favorite ən sevdiyimiz. Burada dərsimiz sona çatır. Digər dərsdə görüşmək ümidi ilə. Dərslərinizdə uğurlar. Kanalıma abunə olmağı unutmayın. Sağ olun.